Səmərxan. Də vurğulayım ki, siz hamımızın sinəsi doldu, istəyirik hamımız danışaq. Şair ilhama gəlir. Bəli. Bəli, Aşıq Məmmədə adətən təbiət vurğunu olub. Bəli. Bahar fəsli onun ən gözəl fəsillərindən biridir. Ağacların tumurcuqlanması, otların yaşıl rəngə çevrilməsi, güllərin açılması sanki ona ilham verirdi. Və bahar fəslini çox... Və bu fəsildə o daha çox şiirlər yazırdı. Məsələn, şiirin birində deyir ki, açılanda tər bənövşə, soraq gəlir səndən bahar, lalə, nərciz qonub döşə, gəl-gəl deyir cindən bahar, dağlarında çiçək açır, ceyran, cüyür, gölə qaçır, zirvələrdə qartal uçur, keçir duman, səndən bahar. Fəsillərin başı yazdır. Musiqinin şahı sazdır. Məmmədağa ayrılmazdır. Ömrü boyu səndən bahar. Ay, təşəkkür edirik, çox sağ olun. Bəli, əziz tamaşaçılarımız, bu bir həqiqətdir ki, Aşıq Məmmədağa Babayev, bəli, klassik aşıq havalarını, eyni zamanda xalq dastanlarını oxumaqla yanaşı. O çox gözəl qoşmalar, gəraylar da yazırdı və onu sazın belə deyək də avazına köçürdüb gözəl şəkildə də ifa edirdi. Gəlin birini təqdim eləyək o ifaların. Adı necə gedirdi Səmay xanım? Özünün yazdığı şeirlərdən biri bayaq dedik. Mahnılar. Aha, bəli. Salam gec-gec görünürsən. Tez-tez. Niyə gec-gec? Niyə gec-gec görünürsən? Bəli, gəl, gəl onu dinləyək, buyurun. Niyə gec-gec görünürsən, niyə gec-gec görünürsən? Soruşma ayıb olmasın, soruşma ayıb olmasın. Niyə gec-gec görünürsən, niyə gec-gec görünürsən? Demirəm dür sən incisən, könlümün ilk sevincisən, könlümün ilk sevincisən. Bəlkə məndən incimisən, bəlkə məndən incimisən. Niyə gec-gec görünürsən, niyə gec-gec görünürsən? Səməndən, sordum sən ya səməndən, gedi gəlib keçdi gəndən, gedi gəlib keçdi gəndən. Gəl saxlama küsü məndən, gəl saxlama küsü məndən. Niyə gec-gec görünürsən, niyə gec-gec görünürsən? Saçlara aray, ax saçlara baxdı, kəməndə baxdı, ovçu gördü günə olmuşdu heyran, istədi atmasın güllələr axdı, yey, arzusu gözündə qalanlar kimi, ceyran qan içində sərildi yerə, işindən peşman olanlar kimi. Ovçu da qar oldu düşüncələn ərək. Bəs niyə qaçmadın çox idi yaran? Nə üçün qaçmadın, yandırdın məni? Sanki baxşı ilə deyirdi ceyran, vurğuna oxşatdı mazalım səni avalama qaymanın. Dildə susardım məzinan, eşq ateşi sönməz inan. Məmmədağa dönməz inan,
görürsən Məmməd ağam ölməz inan Niyə gəl gəl görürsən Niyə gəl gəl görürsən Niyə gəl gəl görürsən Bəli, deyirdi ki, Aşıq Məmməd ağa bunu xatırladım şeirindən bu bəndi. Görmüşəm deyirdi dünyanın təxminən belə idi. Qışını, baharını mən dadmışam hər fəslin nubarını mən. Amrat müəllim, ümumiyyətlə gəlin bəlkə onun eşqdən doğan, sevgidən doğan şeirlərini də xatırlayaq. Yadınızdadırsa, nə idi ümumiyyətlə onun sevgi şeirlərində xarakterik cizgilər? Sevgi, məsələn, bəyək oxudum da, mənim mail etdin özün düzül qarın doğru sözü, Məmməd ağa deyər düzün sən kimi yarı sevmiş. Təbiət vurğunu idi, gözəllik vurğunu idi. Məsələn, o dağlar qoynunda, bahar fəslində, yay fəslində bulaqlar başında çox olmağı xoşdurdu onun zil müxəmməs. Bulaq haqqında oxuduğum mahnı var, mən üzr istəyirəm, çox bir qısa. Fadiyə Seycah kökün ver. Aha, bəli. Buyurun. Bir gözəllə qoynuna mən, bir gözəllə qoynuna mən, gəldim dönə, dönə bulaq, gəldim dönə, dönə bulaq. İnsafdır mı bundan sonra, insafdır mı bundan sonra, Küsəyüz dönə bulaq, gəl küsəyüz dönə bulaq. Ay, təşəkkür edirik. Bir balaca da hətta istəyirdik ki, uzun oxuyasınız. Amrat müəllim, çox sağ olun. Deyir, Gülü Qönçədən Naxşı Bağbanın dərməyi günahdır Səmaya xanım. Deyirdi qardaşınız, bizim ustad sənətkarımız. Deyirdi, bu dünyada dostunu, etibarını, bir də varını itirsən, itirib gətsən, doğrudan da günahdır. Səmaya xanım, buyurun, sizlə davam edək. Səhər xanım, ölüm haqdır. Bəli. Hər bir kəs bu yolu keçir. Amma çox təəssüflər olsun ki, ölüm onu tez saxladı. Bəli, bir var yaşlanasan, oğul toyu, qız toyu görəsən. Bir də var gənc yaşında. Ömrün elə bir çağını, məsələn, Aşıq Məmməd ağa 42-44 yaşında dünyasını dəyişibdi. Onun qəfildən qırılan ömrü deyərdin. Onun səsində və sifətində qocalıq hiss olunmurdu. Yəqin ki, mahnılarda da hiss edirsiniz onda olan təravəti. Bunlar hamısı mənim üçün bir ürək ağrısıdır. Lakin nə etmək olar? Yalnız mənə təskinlik verən, Onun məktəb yaratması, onun mahnılarının ustad sənətkarlarımız tərəfindən, xanəndələrimiz tərəfindən, müğənnilər tərəfindən səsləndirilməsidir. Əsas odur ki, mənəvi davamçıları var bugün onun Səmaya xanımla. Öz dövründə və özündən sonra məktəb yaradı bu Aşıq Məmməd ağa. Bəli, bəli, bu çox yaxşı. Bu gün və gələcəkdə də lazım olur. Tarixlərdə, yaddaşlarda yaşayan Amma təəssüf olsun ki, həmişə deyilmiş bir fikir var. Özüm, ölüm bəzən deyir, vaxtsız gəlir yaşamağa layiq olan insanları. Yəni, tez aparır, amma əsas odur ki, o bugün yaşayır, baxmayaraq ki, ölümündən 37 il keçib, amma bugün o, onu sevənlərin ürəyində yaşayır, qəlbində yaşayır, könlündə yaşayır və hətta dövlət qayğısı da ona çox yüksək səviyyədə var. Elə bunun bariz nümunəsidir ki, Heydər Əliyev fondu dəfələrlə bir neçə dəfə onun haqqında yubileylər keçirilməsinə sərancam verib. Buyurun, Səmaya xanım, buyurun. Aşıq Məmməd ağa olan yerdir. Aha, bəli. Azərbaycanın. Şirvan, Göyçə, Qazax, Gədəbəy, Borçalaşıq məktəbləri yox idi. Yalnız bir ünvan var idi. Azərbaycan aşıq sənəti. Ona görə də son vaxtlarda onun 80 illik yubileyi, mən deyərdim ki, Azərbaycan sənət sevərlərinin bir el bayramına çevrilmişdi. Azərbaycanın hər yerindən orada nümayəndələr çıxış etdi. Nəinki orada Cənubi Azərbaycana Urmiyadan Aşıq Məmməd ağanın səsinin sorağına gələnlər var. Ona görə ki, ona görə də Aşıq Şakir Hacıyevdə, Aşıq Məmməd ağa Babayevdə həmişə Şirvan aşıqları ilə yanaşı, qərb aşıqları ilə daha çox təmasda idi. Və onları Şirvana dəvət etmişlər dəfələrlə. Şeirinin birində deyir ki, Aşıq Məmməd ağa, çox istərdi Məmməd ağa, bir belə yığınağım ola. Bu Ariflər məclisində ciddi bir sınağım ola. Bəli, o belə ustadlardan, Aşıq Əmrah, Gülməmmədov kimi, Aşıq Kamandar, Aşıq İmran, Əkbər Cəfərovla, Mikail Azaflı ilə sənətdə olmuşdu. Və Qazax yolunu da elə oxuyardı ki,
Hiss etməzdin ki, bu Şirvan aşığı.